Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənin və fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycanlı yazaq. Türkiyədə baş vermiş zəlzələdə zərər çəkənlərə dəstək məqsədi ilə Azərbaycanın birinci xanımı, Heydər Əliyev fondunun prezidenti Mehrəban Əliyevanın göstərişinə əsasən Heydər Əliyev Fondu tərəfindən qardaş ölkəyə humanitar yardım aparan təyirə yaxın saatlarda fəciə bölgəsinə yola düşəcək. Qlobal İnfo axbar verici təyirədə 36 ton yardım, müxtəlif dərman preparatları, oksigen maskaları Filitrə sistemlər, sarğı materialları, onurğa taxtaları, ilkin yardım boyunbaqları, xərək vəsait daxil olmaqla tibbi ləvazimat və avadanlıqlar, isti geyimlər və çadırlar zəlzələ qurbanları üçün çatdırılacaq. Azərbaycan prezidenti İlham Əliyevin tapşırığına uyğun olaraq Türkiyədə baş vermiş güclü zəlzələnin fəsaddarının aradan qaldırılması və Axtarış xilas etmə əməliyyatlarına dəstək məqsədilə Fövqəldə hallar Nazirliyinin növbəti 229 nəfərlik şəxsi heyəti qardaş ölkənin Kahramanmaraş şəhərinə çatıb. Reportun məlumatına əsasən səhər saatlarında Adananın Şakirpaşa hava limanından yola düşən Azərbaycan xilas ediciləri Türkiyənin Fövqəldə halların İdarə Olunması Agentliyinin şəhər ərazisində yerləşən təhsil mərkəzinə gəliblər. Onlar baş vermiş zəlzələnin nəticələrini aradan qaldırmaq üçün hadisə yerlərinə göndəriləcək. Eddəki Türkiyədə baş vermiş zəlzələ ilə bağlı qardaş ölkəyə gedən Azərbaycanın Fövqəladə Hallar Nazirliyinin hazırda 725 heyəti zəlzələlərinin fəsadlarının aradan qaldırılması istiqamətində cəlb olunub. Fransa Azərbaycanla sərhəddə qoşun yeridəcəyini rəsmi bəyan etdi. Fransa Azərbaycanla sərhəddə qoşun yeridəcəyini rəsmi bəyan edib. Konkret asxəbər verir ki bunu Fransa Avropa Parlamentinin deputatı Nathalie Louazo deyib. O bildirib ki, Fransa Azərbaycan və Ermənistan sərhədinə jandarmalar yerləşdirəcək. Fransa Azərbaycan və Ermənistan sərhədinə Aİ-nin missiyasının bir hissəsi kimi jandarmalar göndərəcək, Loazzo deyib. Avropa Parlamentinin deputatının sözlərinə görə, o Azərbaycanla missiya ilə əməkdaşlıq edəcəyini ümid edir. Loazzo hesab edir ki, Avropa İttifaqı özünü münaqişədən çox uzun müddət uzaqlaşdırıb. İndi Aİ və ATƏT daha çox iş görməlidir. Qeyd etdik, Rusiyanın Azərbaycandakı səfəri Boçar Nikol bu məlumatı təsdiqləyərək bunun təhlükəli olduğunu vurğulayıb. Ermənistan və İran Azərbaycana hücum hazırlayır. Diplomatik mənbələrdən haqqın azı daxil olan əməliyyat məlumatlarına görə Ermənistan Azərbaycan qarşı növbəti hərbi təxribat planlaşdırır. Onun hazırlanması və həyata keçirilməsində İran İslam İnqilabı Cəşidləri Korpusunun 30 hərbi hissəsindən ibarət təxribat qrupu da iştirak edəcək. Hazırda Sepahın əsasən etnik azərbaycanlılardan təşkil olunmuş, xüsusi təlim keçmiş diversiya qrupu Erməsin-Azərbaycan sərhədinin bilavasitə yaxınlığında, Sünik rayonunda yerləşir və burada Ermənistan Müdafiə Nazirliyinin kəşfiyyat idarəsi və Milli Təhlükəsizlik Xidməti hazırlıq işləri aparır. İrandan Sepah xüsusi əməliyyatda iştirak edəcək. Əməliyyat qrupunun rəhbərinin adı Azərbaycan hökumətinə məlum olan Seba Generaldır. Bu adam uzun müddət Suriyada xidmət edib. Burada yerli hərbi əməliyyatların, təxribat və terror planlarının hazırlanmasına və həyata keçirilməsinə rəhbərlik edib. Azərbaycan tərəfinin bölmə komandirləri və hətta Seba'nın diversiya qrupunun bəzi döyüşçüləri haqqında da dəqiq məlumatı var. Haqqın azı daxil olan məlumata görə, təxribat qrupu Azərbaycanın Laçın və Qubadlı rayonları istiqamətində ardıcıl 2 hücum təşkil etməyi planlaşdırır. Azərbaycan ordusunun postlarından birinə ilk hücumu, düşmənin canlı qüvvəsini məhv etmək vəzifəsi daşıyan, Ermənistan silahlı qüvvələrinin formasında olan bir qrup hərbiçi hərəkətə keçəcək. Azərbaycan ordusunun əsgərlər şəklində olan ikinci qrupu isə Erməni postlarından birinə hücum edərək orada yerləşən bütün əsgərləri məhv edəcək. Eyni zamanda Erməni əsgərlərinin öldürülməsi səhnələri Eləcə də Azərbaycan dilində danışıq videosu çəkiləcək. Bu təxribatlara cavab olaraq Ermənistanın Süni rayonu ərazisinə səbahnin əlavə qüvvələri cəlb oluna və Azərbaycan ordusunun post və mövqelərinə hücumlar həyata keçirə bilər. Bunda İranın şahid kamikadze pilotsuz uçan aparatlarının istifadə edilməsi də mümkündür. Döyüşlərə Ermənistandan olan diversantlar da qoşulacaq. Planlaşdırılan təxribatın əsas məqsədi Azərbaycanın növbəti dırnaqarası təcavüz aktı və Azərbaycan ordusunun dırnaqarası vəhşilikləri ilə bağlı Aİ missiyası üçün sübutlar toplamaq, həm belə beynəlxalq aləmdə başağa qarşı növbəti təbliğat kampaniyasını təşkil etməkdir. Bundan əlavə, sərhəddə planlaşdırılan təxribat İran silahlı qüvvələrinin Ermənistan ərazisinə daxil olması üçün hüquqi baza yaratmalıdır. Bununla bağlı 2022-ci ilin sentyabrında Azərbaycanı İran Ermənistan sərhədini nəzarətə ala keçirmək niyyətində ittiham edən Ermənistan xarici şəhər nazirinin müavinin bəyanatını xatırlatmaq yerinə düşər ki, bu da İranın Azərbaycanla sərhəddə hərbi təlimlər keçirməsinə səbəb oldu. Ötən illərin ortalarında 30 İranlının Laçın yolu ilə Qarabağ'a gəldiyi və indi də orada qalması faktlarla da sübut olunur. Sonrakı araşdırmada onların da Sebaqla əlaqəli olduğu təsdiqləndi. Qeyd etmək lazımdır ki, Azərbaycan qarşı silahlı təxribat törətmək üçün vaxt təsadüfi seçilməyib. Görünən odur ki, Ermənistan və İran, ötən gün baş verən dəhşətli zəlzələdən sarsılan və daxili problemini həll ilə məşğul olan Türkiyənin vəziyyətə lazımlı şəkildə müdaxilə edə bilməyəcəyinə inanırlar. Ona görə də Azərbaycanla qarşı çoxdan planlaşdırılan hərbi əməliyyatlar keçirmək üçün əlverişli şansdan istifadə etməyə çalışırlar. Ermənistanın baş naziri Nikol Paşinyan bu gün bildirib ki, Avropa İttifaqının müşahidə missiyasının Ermənistana göndərilməsi məsələsində heç bir geosiyasi kontekst yoxdur. Publikas xəbər verir ki, o deyib: "Konkret gündəmdə həll etməyə çalışdığımız məsələ var. Parlamentdə hökumətin sual-cavab sessiyası zamanı Nikol Paşinyan QTM-in müşahidə missiyasının Ermənistana gəlmədiyi halda Aynın müşahidə missiyasının gəlməsini necə baş verdiyini izah edib. Bu məsələ ilə bağlı çoxlu anlaşılmazlıqlar var, o cümlədən Ermənistanın ekspert icması daxilində. QMT üzrə tərəfdaşlarımız qeyd edirlər ki, onların təklifi qövbədə qalır. QMT məsələsində biz problemi aydın şəkildə formullaşdırdıq. Biz QMT-nin təşkilatın Ermənistan Respublikasındakı məsuliyyət sahəsini dəqiqləşdirməyi, yəni Ermənistanın nə olduğu barədə öz fikirlərini bizə bildirməyə xahiş etdik. Bu suala dəqiq cavab almamışıq, deyə baş nazir bildirib. Onun sözlərinə görə Avropa İttifaqının mülki missiyasının missiyası ona görə mümkün olub ki, Praqada keçirilən dörd tərəfli görüşün nəticəsində Avropa İttifaqı Ermənistanın nə olduğunu, o cümlədən Ermənistan və Azərbaycanın iştiraki və razılığı ilə aydın şəkildə müəyyən edilib. Özləri dedilər ki, bizim fikrimizcə Ermənistan Respublikasının xəritəsi belədir. Biz dedik ki, onlar da nəzərə alıb təsdiqləsinlər. Həmin əraziyə nəzarət etməyə gəlirlər. Ərazi haqqında təsəvvür olmasa müşahidə missiyası ən azı qəribə olacaq, Nikol Paşinyan bildirib. General hazır ol əmri verdi. Abş Rusiya savaşı burada başlayə bilər. Abş regionda Rusiya ilə açıq hərbi toqquşma səbəb ola biləcəyi səviyyədə şimal qütbə marağını artırıb. Bunu Abşın Arktika İnstitutunun rəhbəri Malti Hambert deyib. Arktika bölgəsinə gəldikdə Amerika həqiqətən də getdikcə daha çox maraq və təşəbbüs göstərir, amma bu 3-cü dünya müharibəsinə hazırlıq deyil, Hambert bildirib. Bununla belə o, Abşin bölgə uğrunda Rusiya ilə hərbi qarşıdurmaya gedəcəyini də istisna etməyib. Hampertin sözlərinə görə, Abş Rusiya'nı düşmən dövlət hesab edir və bunu düşmənçiliyin Arktikada kəçə biləcəyini inanır. Abş ordusunun generalı, Milli Qvardiyanın rəisi Den Holkonson söyləyib ki, Arktikada hərbi qarşıdurma yaranarsa, NATO-daşı müttəfiqləri Vaşinqtonun dəstəyinə arxalanacaq. General Abşin müttəfiqlərini şimal qütbünə getməyə hazır olmağa çağırır. Türkiyə prezidenti Recep Tayyip Erdoğan Hatayda çıxışı zamanı zəlzələ bölgəsində həyata keçirilən işlərdən danışıb. Dövlət başçısı zəlzələ zonasında görülən işləri tənqid edənlərə sərt şəkildə cavab verib. O qeyd edib ki, hazırda Hatayda 21200 əsgər, jandarma və polis işləyir. Erdoğan güya hadisə yerində polis və jandarmanın olmadığını deyənlərin vizdansız olduğunu söyləyib və həmin şəxslərin saxta məlumat yaydığını deyib. Bu dövür birlik, həmrəylik dövrüdür. Belə bir dövrdə sadə siyasi maraqlar naminə burada mənfi kampaniyalar aparmağı həzm edə bilmirəm, Erdoğan bildirib. Türk lider həmçinin vurğulayıb ki, hazırda fərqli vəzifədə olsaydı, o şəxslər haqqında daha fərqli danışardı. Qeyd etdik ki, dünən Türkiyə prezidenti Recep Tayyip Erdoğan Kahramanmaraş səfər edərək zəlzələ bölgəsində axtarış xilas etmə işləri ilə tanış olub.